Nesimin apanınlar. Yakın gelmeyin. Kan töküler. Kalmışsan garibi garib min hayala dalmışsan Makedon'u derde gama salmışsan Çağır diyeller gederem davaya Ol mene dilber gederem davaya Adın Akita Yoksa bu Makedon kesmiş Hami Hami Hadi Sirdaş artık içeri şehirdedir. Yine yumruğuna vurdum. İnanın ki yegane değişmeyen mekan bak buradır. İnsaf götürehlere yazığın gelsinlere. Her şey ondan başlayır ki Yağışlı bir gecədə Əziz Əliyev və Neftçilər Prospektinin düz kəsişdiyi yerdə Bax bu yerdə bir qaz 21 markalı maşında yanmışdı Bəlkə yağış yağırdı Və maşının sürücüsü, sahibi Xosrov Kazımlı öz maşınına gələrkən Ona bir qız yalvararaq avtomobilinə yaxınlaşır Və onu içəri şəhərdəki evlərinə aparmağı xahiş edir Baktım yoktur hanım. Kömeyliğin xahiş edirəm sizden. Kız razılıq almadan maşına eyleşir ve onlar təxminən bu istiqamette öz hareketlerini devam ettirirler. Ah siz ne cür adamsız. Çok xahiş edirəm. Kömeyliğin mənə. Anamın halı xarabdır. İndicə mənə zəng vurmuşdular. Axın onlar sizin için bir dəqiqə geçti. Bugün biz sizə Həsən Seyidbəylinin 1970-ci ildə lentə aldığı O kızı tapın dedektif filmi hakkında söhbət açacaq. O kızı tapın bədii filminin senarisi əslində Cəbhədən Cəbhəyə, Həsən Seyidbəylinin özünün yazdığı Cəbhədən Cəbhəyə romanının motivləri əsasındaydı. Sonradan süjet xəttində və senaridə müəyyən dəyişikliklər oldu. Filmin senarisi elə Həsən Seyidbəylinin özünə məxsusdur. Həsən müəllim bu filmdə çox maraqlı aktyor ansambluna müraciət etdi. Baş rollardan tutmuş ikinci dərəcəli obrazlara qədər rollar və aktyor oyunu çox mükəmməl idi. Şəmsi Bədəlbəyli, Tofiq Mirzəyev, Hamlet Xanızadə, Eldəniz Zeynalov, Ramiz Məlikov, Nəsibə Zeynalova, Muxtar Maniyev və digər aktyorlarla yanaşı əvvəllər filmlərdə görünməyən baş rolun ifasında çox maraqlı bir xanım çəkildi. Bu, Əminə rolunun ifaçısı idi.
daha bir maraqlı cəhəti sizə çatdırmaq istərdi. Bu filmin bəstəkarıydı. Tofiq Quliyevin musiqisindən savayı filmdə Oktay Kazımının da mahnıları səslənir. Biz bu mövzuya hələ qayıdacağıq. Hələlik isə... Haqqınızı verəməm. Buyurun. Hara aparım? Evimiz içəri şəhərdədir. Tez olun, tez olun. Sirdaş artıq içəri şəhərdədir. Cümə məscidindən gələn küçə ilə yük maşını, az əvvəl oğurlanmış 58-58 AZM nömrəli yük maşını böyük sürətlə hərəkət edir və Kazımlının idarə etdiyi və təxminən bu istiqamətdən gələn Volqanı vurur. Zərbə nəticəsində Xosrov Kazımlı yerindəcə dünyasını dəyişir. Maşının içərisində əyləşmiş Əminə isə bir neçə saniyəlik tərəddüddən sonra aramsız yağan yağışın altında maşını tərk edərək bax, bu pilləkanlarla üzü yuxarı qaçır. Qadaş Talayev, sən səhərdən oğurlanmış yük maşını ilə məşğul ol. Oldu. Ziyavuş, sən mərhumun qardaşına baş çək. Baş üstü. Qaldı o qız. Onu axtarıb tapmağı sənə tapşırıram, Rüstəm. O qızı axtarmağa yollanan əməliyyatçıların gecə və gündüz şəhər küçələrini dolaşaraq müxtəlif yerlərdə axtarmalarının nəticəsi kimi Rüstəm axşam evə gedərkən birdən küçədə səs gəlir. Ay yoldaş, dayanın, kömək edin deyə arxaya boylananda bax bu hissədə lentə alınmış yerdə Xalidənin eynəkli qadının imdad istəməsi Rüstəmdə şübhə oyadır. Həmin epizod bax bu yerdə lentə alınıb. Teleteatra və ondan daha sonra yuxarıya telestudiya tərəfə gedən, Mehdi Hüseyn küçəsinə gedən yolda lentə alınıb. Gəlin həmin epizodu xatırlayaq. Dayanın, ay yoldaş, bir dəqiqə. Dayanın, dayanın, kömək edin, dayanın. Başlayın. Bilirsiniz, iki kere gedirəm. Birdən başladılar mənə sataşmağa. Yaylığım da qaldı onlarda. Neçə nəfərdilər? İki nəfər, yeni yetmə. Qələt eləyiblər, baş qoşmayın. Yox, qorxuram. Birdən qayıdarlar. Onlar mən sizinlə gedim. Cəmi 3 gün yolun qalıb. Buyurun. Bütün bunlardan sonra Rüstəm Xalidəni evlərinə yola salmaq üçün irəliləyir. Bizim də yolumuz Xalidənin evi istiqamətindədir. Oğuzdapın bədii filmində biz çox yerləri gəzdik. Filmin çəkiliş məkanlarını axtardıq. İnanın ki, yeganə dəyişməyən məkan bax buradır. Qurban Abbasov küçəsi, keçmiş Krasin küçəsi, iki ünvan. Yadınıza gəlirsə, Xalidə, yəni Səfura İbrahimova, Rüstəmdən, yəni Tofiq Mirzəyevdən onu evə yola salmasını xahiş edir. Və bəs bu məkanın qarşısında çox qəribə bir diyaloq baş verir. Onda sən yolun o tərəfi ilə keçməlisən, deyə Xalidə məhz bu istiqamətdən hərəkət götürür, Rüstəm isə yolun ortası ilə hərəkət edir. Həmin epizoda diqqət yetirsəz, bax, bu məhəccərlər, bu binanın tam olaraq, dəyişilməz olaraq qalması, hətta eyvanların belə dəyişilməməsi, eləcə də arxada gördüyünüz ağacın da həmin epizodda yer alması çox böyük bir maraq doğurdu və bizim qəlbimizə müəyyən hisslər oyatdı. Şəhərimizdə çəkilən filmlər arasında, xüsusilə dedektiv filmlər arasında bu filmin özünə məxsus bir mövqeyi var və onun dedektiv janrında olmasına baxmayaraq çox qəribə romantik, çox qəribə insani hissləri özündə əks etdirən məqamları var. Filmin çəkildiyi
dövrdən 43 il keçməsinə baxmayaraq burada heç bir şey dəyişmədiyini vurğuladım. Hətta bu məhəccərlər də öz yerindədir və hələ də həyatlarını davam edirlər. Filmdə maraqlı məqamlardan biri, bəlkə təzadlı məqamlardan biri ondan ibarətdir ki, hal-hazırda biz dayandığımız ünvan keçmiş Krasin indiki Qurban Abbasov küçəsi 2 ünvandır. Filmin həmin o qəhrəmanlar adlarını çəkdiyim qəhrəmanları üzü yuxarı hərəkət edirlər. Amma Xalidənin yaşadığı ev burdan aşağıdadır. Yəni, indiki Qurban Abbasov küçəsi 6 ünvanda. Yadınıza gəlirsə, görüşün son məqamı məhz həmin yerdə baş verir. Yaxınlaşaq həmin yerə. Məhəlləni sənə qutarmayıb? Yox. O bizim evin yanında qutaracaq, hə? Mən bilmirəm sizin eviniz hardadır. Mən çatmışam. Hal-hazırda mən Qurban Abbasov küçəsi ilə Oğuz Tapın bədii filmində qəhrəmanların Krasin küçəsi ilə getdiyi istiqamətin əksi istiqamətində hərəkət edirəm. Onlar əgər üzü yuxarı gedirdilərsə, Xalidənin mənzilinə çatmaq üçün mən əks istiqamətdə gələrək həmin o blokun qarşısında dayanıram. Bura yenə də keçmiş Krasin indiki Qurban Abbasov küçəsi 6 ünvandır. Xalidə bu mənzildə yaşayırdı və mənzilə gəlib çatdıqda Rüstəmlə onların arasında çox qəribə bir diyaloq baş verir. Gəlin həmin diyaloqu bir daha xatırlayaq. Mənim bir sualıma cavab ver. Adım nədir, hə? Yox, onsuz da sən mənə nə ad istəsən deyə bilərsən. Yaxşı, nə istəyirsən? Əgər mənim sənin kimi bacım olsaydı, ondan soruşardım ki, gecənin bu vaxtı hardan buyurur? İmtihandan gəlirəm. Hardan? Saadım var. Yox, yoxdur. Biri işləyir, heç gecənin bu vaxtı da imtihan verərlər. O baxır ki, nədən imtihan verirsən? Qeyd etdiyim kimi, film dedektiv janrında olmasına baxmayaraq, Həsən Seyidbəyli filmə bir gözəllik qatıb, bir romantizm qatıb. Yadınıza gəlirsə, diyaloqlardan birində Tofiq Mirzəyev təxminən bax bu şəkildə dayanaraq öz həm söhbəti ilə danışdıqdan sonra şəhər panoraması verilir. Və hətta həmin panoramda biz gəmi fitin səsi gəlir. Gəminin çıxardığı fitin səsi açıq aydın duyulmaqdadır. İş ondadır ki, həmin o dövrdə, bax bu hissədə, dənizdə gəmi təmiri zavodu var idi. Hal-hazırda gəmi təmiri zavodu artıq tarixə qovuşub. Burada artıq bizim yeni, müasir, təzə bulvarımız var. Sirdaş sizi Oğuz Tapın bədii filminin çəkiliş məkanları ilə tanış etməkdə davam edir. Biz hal-hazırda Axundov bağının yanındayıq. Yadınıza gəlirsə, epizodlardan birində Ziya Hacıbala ilə axşam vaxtı maşını gələrək təxminən Axundov bağının yanındakı istiqamətlərdə saxlayır və qaça-qaça aşağıdakı həyətə daxil olur. Gəlin həmin həyətə daxil olaq və o epizodla yaxından tanış olaq. Səadət sarayından Axundov bağına gedən hissəni Həsən Seyidbəyli deyəsən çoxdan gözaltı eləmişdi. Çünki filmlərindən daha birisində bu məhəllə çəkilib. Yadınıza gəlirsə, bizim Cəbiş müəllim bədii filmində aşağıdakı həyət, O qızı tapın filmində isə Əminənin yaşadığı mənzil məhz bu həyətdə idi. Həsən Seyidbəyli həm də patriot bir insan idi. Yaşadığı, doğulduğu şəhərin ən gözəl məhəllələrini öz filmində əks etdirməyi çox sevirdi. Məhz buna görə ola bilsin ki, O qızı tapın bədii filmində o çox kaloritli bir həyətdən istifadə edir. Bu həyətə kalorit gətirən onun pilləkanları və kvadrat şəklində olmasıdır. Əminə ikinci mərtəbədə yaşayırdı və Ziya onun üçün dəyişənək pal-paltar gətirmək üçün gecə vaxtı tələsik mənzilə yollanır.